Hər vaxtınız xeyir, əziz izləyicilər, kanalımıza abunə olub like etməyi unutmayın. İranda neft kəməri partlayıb. İstinadən xəbər verir ki, bu barədə Azad İran Telegram kanalı xəbər verib. Bildirilir ki, hadisə bugün səhər saatlarında Hormozqan əyalətinin Keşar kəndi yaxınlığında baş verib. Yanğının hələ də davam etdiyi vurğulanır. Məlumata görə, partlayış yerində minik avtomobili də yanıb. Yanğının şiddətindən avtomobilin içərisində insan olub-olmadığını öyrənmək üçün yaxınlaşmaq mümkün deyil.